İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Quba rayonunun səfəri çərçivəsində Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədi ödənişli avtomobil yolunda aparılan tikinti işlərinin gedişi ilə tanış olublar. Xızı rayonunun Yeni Yaşma və Şurabat qəsəbələri ərazisindəki 50 megavatlıq Yeni Yaşma Külək Elektrik Parkının açılışı da olub. Əvvəlcə, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun tikintisi ilə tanış olublar. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarəyyətinin sədri Salih Məmmədov məlumat verib ki, 4 hərəkət zolaqlı olacaq yolun layihəsi 4 lotdan ibarətdir və hazırda tikinti işləri 1-ci lotda aparılır. Ödənişli olacaq yeni avtomobil yolu nəqliyyat xətlərini daha da yaxşılaşdıracaq, bölgədə turizmin inkişafına təkan verəcək, şimal-cənub beynəlxalq nəqliyyat dəhlizi ilə yük və sərnişin daşımalarında əsas rol oynayacaq. Dövlət başçısı və xanımı 50 megavoltluq Yeni Yaşma Külək Elektrik Parkının açılışında da iştirak ediblər. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Baba Rızaev məlumat verib ki, Xızı rayonunun Yeni Yaşma və Şurabat qəsəbələrində yerləşən külək elektrik stansiyasında yenidən qurma işlərindən sonra hazırda 20 külək turbini tam gücü ilə işləyir və elektrik enerjisinin istehsalı ay üzrə 9 milyon kilovat saata yaxındır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ulu Öndər Heydər Əliyevin Quba şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev abidənin ətrafında aparılan abadlıq işləri ümumilikdə rayonda icra olunan layihələr barədə dövlət başçısına məlumat verib. Quba rayonunun İdris Qışlaq, Qasım Qışlaq, Xaspolat, Zərqava, Aspərəsti, Çayqışlaq avtomobil yolu istifadəyə verilib. Prezident İlham Əliyev 11 yaşayış məntəqəsini birləşdirən və uzunluğu 33 kilometr olan yolun açılışını edib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarəyyətinin sədri Salih Məmmədov məlumat verib ki, 2 hərəkət zolaqlı yol sərnişin və yük daşımasını xeyli yaxşılaşdırmağa imkan verəcək. Bu yol yerli və xarici turistlərin ərazidə yerləşən istirahət mərkəzləri və tarixi mədəniyyət abidələri ilə tanış olmasına da hər tərəfli şərait yaradacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kənd Təsərrüfatı Nazirliyinin Qubadakı Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun tinkçilik müəssisəsi ilə də tanış olublar. İnstitutun əsası təmir olunmuş binasında yaradılan şəraitlə maraqlanıblar. Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, institutda 59 nəfər işçi çalışır. Burada müasir avadanlıqlar təchiz olunmuş laboratoriyalar yaradılıb. Laboratoriyalarda alınmış bitki sortlarının böyüdülməsi və uyğunlaşdırılması məqsədi ilə xüsusi istixana tinkçilik kompleksi tikilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Quba rayon mərkəzi xəstəxanasının açılışında da iştirak ediblər. Səhiyyə naziri Oqtay Şirəliyev dövlət başçısına tibb müəssisəsində yaradılan şərait barədə məlumat verib. Xəstəxana binasında müasir tibb avadanlıq quraşdırılıb. Ərazidə əsas korpusla yanaşı məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Quba rayon şöbəsi və digər yardımçı sahələr üçün binalar inşa olunub. Sonra Prezident İlham Əliyev Səhiyyə Ocağının kollektivi ilə görüşüb. Quba şəhərində 100 yerlik Günəş Körpələr Evi uşaq bağçası açılıb. Dövlət başçısına məlumat verilib ki, bina 2 mərtəbəlidir. Otaqların hamısı zəruri avadanlıqla təchiz olunub. Körpələr Evi uşaq bağçasında 25 nəfərin daimi işlə təmin edilməsi nəzərdə tutulub. Bağçanın ərazisində uşaqların əylənməsi üçün meydança yaradılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qubada Abad Factory istehsalat kompleksinin açılışında da iştirak ediblər. Məlumat verilib ki, əvvəllər mədəniyyət evi qismində istifadə olunan 2 mərtəbəli binada Abad Publik hüquqi şəxs tərəfindən Paşa Holdingin dəstəyi ilə əsaslı şəkildə təmir bərpa işləri aparılıb və müasir avadanlıq quraşdırılıb. Kompleksin hər istehsal sahəsində növbəlilik prinsipi əsasında 30 nəfərdən ibarət 2 abadçı ailə çalışacaq. Bundan əlavə istehsal prosesində abadçıları xammalla təchiz edəcək, yeni abadçıların prosesə qoşulması da nəzərdə tutulur ki, bu da ümumilikdə regionda yaşayan 70-80 ailənin məşğulluq və əlavə gəlir əldə etməsinə şərait yaradacaq. Quba Eko Aqrar Məhdud Məsuliyyətli Cəmiyyətin kənd təsərrüfatı mallarının istehsalı zavodu da istifadəyə verilib. Dövlət başçısı zavodu işə salıb. İqtisadiyyat naziri Şahin Mustafayev və müəssisənin rəhbəri Emin Məmmədzadə zavodda görülən işlərlə bağlı dövlət başçısına ətraflı məlumat veriblər. Bildirilib ki, Quba Eko Aqrar Məhdud Məsuliyyətli Cəmiyyətin kənd təsərrüfatı mallarının istehsalı zavodu sutkada 4 ton fındıq və 2 ton quru meyvə istehsalı gücünə malikdir. Müəssisədə meyvələrin qurudulması, fındığın qovrulması və qablaşdırılması, alma çipsi istehsalı xətləri quraşdırılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Gənclər Parkında yaradılan şəraitlə də tanış olublar. Bildirilib ki, parkda Quba sakinləri və qonaqların istirahətlərini xoş və mənalı təşkil etmək üçün hər tərəfli şərait yaradılıb.